Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Covid-19 pasportu ilə bağlı Dövlət İmtihan Mərkəzi açıqlama yaydı. ABŞ'la Türkiyə arasında gərginlik artır. Mətanət İskəndərli xəstəxanadan evə buraxıldı. Donbasda atəşkəs pozuldu. Biden'le görüşe giden Putin'e çağırış. Qəbul imtihanlarında 18 yaşdan aşağı şəxslər iştirak edir. Onlara isə COVID-19 pasportu verilmədiyi üçün abituriyentlərdən bu pasport tələb edilməyəcək. Telegraf.com xəbər verir ki, bunu Dövlət İmtihan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə bugün keçirilən mətbuat konferansında deyib. Onun sözlərinə görə, imtihanlarda iştirak edəcək işçilərin hər biri peyvənd olunub. Stat. Abituriyentlər imtihana gələndə xəstə olmamalıdırlar. Ailələrində xəstə olmamalıdır. Abituriyentlərdən yalnız imtihana gələn zaman sağlamlıq haqqında bəyannamə tələb ediləcək. Statın sonu. Rusiyadan S-400 hava hücumundan müdafiə kompleksləri aldığı üçün Türkiyəni F-35 proqramından çıxaran ABŞ-da bu mövzu gündəmdən düşmür. Prezident Joe Biden tərəfindən ABŞ Hərbi Hava Qüvvələrinin müşaviri vəzifəsinə namizədliyi irəli sürüləcək General Frank Kendall anti-Türkiyə bəyanatı ilə çıxış edib. Frank Kendall vəd olaraq bəyan edib ki, Türkiyəni F-35 proqramından tamamilə çıxaracaq. Onun sözlərinə görə vəzifəni qəbul edəcəyi halda ən qısa müddətdə Türkiyəni F-35 proqramının qapısı arxasında qoyacaq. Moskvada koronavirusa yoluxan əməkdar artist Mətanət İskəndərli xəstəxanadan evə buraxılıb. O, Instagramda hekayə bölümündə gözəllik salonundan görüntü paylaşaraq sağaldığını bildirib. Qeyd edək ki, koronavirusu ağır keçirən Mətanət İskəndərli xəstəxanada reanimasiya şöbəsinə yerləşdirilmişdi. Donbasdakı separatçı qüvvələrin açdığı atəş nəticəsində Ukrayna ordusunun bir hərbçisi yaralanıb. Bu barədə Ukrayna əməliyyat qüvvələrinin qərargahı məlumat yayıb. Hərbçinin snayper tərəfindən yaralandığı bildirilib. Rəsmi Kiyev son bir gündə düşmənin tank əleyhinə silahlardan, qumbara atanlardan, mina atanlardan və atıcı silahlardan istifadə edərək atəşkəs rejimini 8 dəfə pozduğunu açıqlayıb. Ukrayna hərbçiləri separatçılara məxsus bir dronu vurub. ABŞ-ın Rusiyadakı keçmiş səfiri Michael McFaul, Rusiya prezidenti Vladimir Putinə müraciət edərək, Amerika lideri Joe Biden ilə görüş ərəfəsində Rusiyada həbs olunan amerikalılar Trevor Reed və Paul Whelan'ı sərbəst buraxmağa çağırıb. Sabiq diplomat bu barədə Twitter səhifəsində yazıb. Putin ABŞ-la sabit proqnozlaşdırıla bilən normal münasibətlərin qurulmasını istəsəydi, ədalətsiz şəkildə həbs edilən amerikalılar Reed və Whelan'ı gələn ay Biden ilə görüşmədən əvvəl sərbəst buraxa bilər. McFaul bildirib. Moskva məhkəməsi ötən il iyulun 30-unda Trevor Reed'i 9 il həbs cəzasına məhkum edib. 28 yaşlı Amerikalı Rusiyanın hökumət nümayəndəsinə fiziki zərər verməkdə təqsirli bilinir. Eyni zamanda Moskva məhkəməsi ötən il iyunun 15-ində başqa bir ABŞ vətəndaşı Paul Whelan'ı casusluqda təqsirli bilərək 16 il müddətinə ciddi rejimli cəza çəkmə müəssisəsində həbsə məhkum edib. Qeyd edək ki, Putin və Biden gələn ay İsveçrənin Cenevrə şəhərində görüşəcək.